Həyətində bisetkası, manqalı və sanitar qovşağı olan çox gözəl bir baxımlı 4 otaqlı həyət evi satışa çıxıb. Sənədləri tam qaydasındadır. Evin də torpağına kupçası var. Magistral yoldan 50 metr aralıda yerləşir. Evin üzüdür, həyətidir, Ağlay daşından üzlənib. Evin yerləşmə yeri Abşeron rayonu Məhəmmədli qəsəbəsində. Məhəmmədin çox gözəl bir yerində. Marketlərə, avtobus dayanacağına yaxın bir yerdə yerləşir. Kürsülü qoşa daşdır. Qapılar elektrik motorlu qapıdır. Yolu da asfaltdır. Kanalizasiya mərkəzidir. Gördüyünüz bu bisetkanın döşəməsi istipoldur. Bu gözəl evin qiyməti 148 min manatla satışa çıxıb. Real alıcıya da endirim olacaq. Kim alacaqsa Allah xeyrini versin. Kombisinə kimi quraşdırılıb. Evin qarşısında balkon da var. Ümumi olaraq 2 sot yarımda inşa olunmuş 4 otaqlı həyət evidir. Daxil oluruq evə. Videonun əvvəlində qeyd etdiyim kimi istilik sistemi kombini, döşəməsi laminatdır. Aboyları vurulub. Döşəmə ilə tavanın hündürlüyü 3.30-dur. Dəhlizin sağ hissəsində qonaq otağı, sol tərəfində mətbəxi yerləşir. Həm dəhlizdə sanitar qovşağı var, həm də yataq otağının birində. Çox gözəl işıqlı evdir. Keyfiyyətli materiallardan istifadə olunub. Santexnik xətti də kollektor sistemindən təchiz olunub. Burada mətbəxidir. Bir daha ev haqqında məlumatı qeyd edim. Abşeron rayonunun Məhəmmədli qəsəbəsində, Məhəmmədlinin çox gözəl bir yerində, magistral yola yaxın, marketlərə, avtobus dayanacağına yaxın, kupçalı 4 otaqlı həyət evi satışa çıxıb. Ümumi olaraq 2 sot yarımdadır. Evin də torpağında kupçası var, həyətində bisetkası, sanitar qovşağı manqalına kimi yığılıb, qapıları elektrik motorlu qapıdır. Qiyməti də 148 min manatdır. Real alıcıya da endirim olacaq. Kanalizasiya sistemində mərkəzidir. Hər hansı bir sualınız olsa səhifəmizdə əlaqə nömrəsi var. Əlaqə saxlayıb məlumat ala bilərsiniz. Diqqətiniz üçün minnətdarıq.